Qorxmuram, mən tutulmam artıq. Bəs burdan sonra çıxanlar mülki geyimləri sizi götürə bilərlər? Ola bilər. Amma cəhd edəcəksiniz. Aksiyada da iştirak etməyə. 100%. Müsavat partiyasının qərargahı polis tərəfindən mühasirəyə alınıb. Hazırda qərargahda Müsavatın Şəkir rayon şöbəsinin üzvü Natiq İsrafilli var. Onun sözlərinə görə qərargaha gələn partiya üzvləri polis tərəfindən saxlanılır. Müsavat başqanı Arif Azılı verdiyi açıqlamada bildirib ki, partiyanın icra aparatının rəhbəri Gülağa Aslanlı, partiya sədrinin müavini Səxavət Sultanlı, başqanın müşavirləri Cahangir Əmirxanlı, Azər İsmail və digər partiya funksionerləri polisə çağırılıb. Qeyd edək ki, Müsavat partiyası noyabrın 12-sində Bakı şəhər icra hakimiyyətinin qarşısına piket təyin edib və bununla bağlı quruma müraciət edib. Bakı şəhər icra hakimiyyəti piketə razılıq verməyib. Bundan sonra Müsavat partiyası noyabr ayının 12-sində Bakı şəhər icra hakimiyyətinin qarşısında razılaşdırılmamış aksiya keçirəcəklərini elan edib. Mən səhər gələndə bura 12-yə işləmişdi. Qapının ağzında heç kəs yox idi, amma qıraqda mülki geyimlilər həddən artıq çox idi. Maşında oturmuşdular, gəzişirdilər. Hal-hazırda 3 nəfər qapının ağzında oturub, 14 nəfərdən çox indiyə kimi qalıb. Amma əvvəldən haradasa 30 nəfərdən çox idilər. Mən, onlar inanmadılar ki, mən içəri girərəm, amma mən riski girdim içəri. İçəridə Ziyafət xanımdan başqa heç kəs yox idi. Mustafa bəyə eşitdim ki, gələndə tutub aparıblar burdan. Mən dedilər, Pənah bəyə görüblər burada, Pənah bəyə də yoxdu hal-hazırda. Amma yenə elə mühasirədə durur Müsavat partiyası. Nə qədər adam təxminən saxlanır? Biz oxuduq şeydə, telefonda baxdıq, haradasa 8-10 nəfərə yaxın adam. Qərargahına yaxın olanlara bağlı. Obşi tutulanlar hamısı 10 nəfərə yaxındır. Bəs ümumi olaraq hal-hazırda partiyaya gəlmək istəyənlərə müraciətiniz var mı? Gəlməsin. Var, müraciət eləmişik ki, gəlməsin heç kəs bura. Çünki bir-bir tutub hamısına aparırlar.